Samir bəy, az öncə mən verilən açıqlamaları Yunanistan mediasında və Rusiya mediasında yayılan açıqlamaları qeyd etdim. Narahatlıq var müəyyən məqamda. Türkiyənin Yunanistanla olan gərginliyi göz qarşısındadır, amma Rusiya ilə münasibətlər hazır ki, yəni belə desək, həlim vəziyyətdədir. Bunları nəzərə alsaq, Yunanistanın bu hazırki dövrdə tayfuna olan narahatlığı nədən irəli gəlir? Təşəkkür edirəm Əfəq xanım sualınıza görə. Ümumiyyətlə, son illər Türkiyənin müdafiə sənayesi sahəsində ciddi irəliləyişləri var və xüsusən nəzərə almalıyıq ki, Türkiyənin özünün vəzi indiki halda hava savunma sistemi, yəni hava hücumundan müdafiə sistemi o qədər də güclü təşkil edilməyibdir. Demək olar ki, Türkiyənin əlində əsas olan indiki halda Rusiyadan aldığı S-400-lərdir və bir arada bir məlumat da yayılmışdı ki, hətta Türkiyə və Rusiya arasında S-500-lərin istehsalı ilə bağlı bir məsələ də nəzərə tutulmuşdu. Əlbəttə, Türkiyə hökuməti indiki halda ən doğru variant kimi özünün hava hücumundan müdafiə sisteminin möhkəmləndirilməsini nəzərə tutur. Çünki belə olan halda artıq Türkiyənin bildiyimiz kimi ərazi təqribən 782 min kvadrat kilometrdən artıqdır və belə olan bir ərazinin tam şəkildə hava hücumundan müdafiə sisteminin təşkil edilməsi onun gələcək xarici təhlükəsizliyi baxımından da önəmlidir. Və nəzərə almalıyıq ki, Türkiyənin İstanbul, Ankara, Bursa, İzmir və digər böyük şəhərlərinin müdafiəsində də əlbəttə ki, hava hücumundan müdafiə sistemlərinin təşkil edilməsi önəmlidir və son dövrlər Yunanistan tərəfindən Türkiyəyə qarşı aqressiv münasibətlərin göstərilməsi və hətta müharibə anonslarının verilməsini də şahid olmuşuq. Bu da əbəs deyil, çünki son bir il ərzində Amerika Türkiyə ilə sərhəddə yaxın ərazidə Yunanistan ərazisində 9-dan artıq hərbi təyinatlı bazalar açıb ki, bu da əslində düzdür, bunu Rusiyaya qarşı desə də, amma fakt odur ki, Türkiyəyə yaxın ərazi yerləşdi və sonuncu olaraq Yunanistanın özünün Türkiyəyə yaxın ərazidə, dədağac dilin ərazidə hərbi təyinatlı bir məntəqənin formalaşdırılması isə bundan xəbər verir ki, deməli Yunanistanı bir əllərinə bir oyuncaq kimi çevirib Türkiyəyə qarşı istifadə etməyə çalışırlar. Əlbəttə, nəzərə almalıyıq ki, Türkiyə hətta qərb ölkələrindən S-400-ü Rusiyadan almamışdan öncə qərb ölkələrindən Patriot hava hücumundan müdafiə sistemini istəmişdi. Onlar nə Patriot hava hücumundan müdafiə sistemini, nə də ki, Amerikanın sonuncu model istehsal etdiyi F-35 təyyarələrinin Türkiyə satışına yata keçirmədi. Beləliklə də Türkiyə S-400 sistemini Rusiyadan alsa da hələ ki, yeni nəsil təyyarələrinin özü istehsal eləməyə cəhd edir və elə bu nöqtədə həm də Tayfun hava hücumundan müdafiə sisteminin təşkil edilməsi, onun uçuş məsafəsinin təqribən 500 kilometrdən artıq olması ondan xəbər verir ki, deməli, Türkiyə artıq özünün müdafiə sistemini formalaşdırır. Əlbəttə, Yunanistan bundan ciddi narahatdır. Çünki Yunanistan bugünlərim artıq Türkiyəyə yaxın bir neçə ərazidə dəniz milinin səviyyəsini artırıbdır. Bu, əlbəttə ki, müharibə vəziyyəti deməkdir Türkiyəyə ilə. Eyni zamanda hər gün demək olar ki, Yunanistan biz mediasını izləyəndə görür ki, hər gün Türkiyəyə qarşı bir qışqırdıcı mövqe, yəni ki, qızışdırıcı, təhrik edici mövqe nümayiş etdirirlər ki, bu təhrik edici mövqe ilə də Türkiyəni müharibəyə soxmağa çalışır Yunanistan. Görünən bundan ibarətdir və Türkiyənin belə bir Tayfun raket sistemini istehsal etməsi və hava hücumundan müdafiə sistemini əlində formalaşdırması əlbəttə ki, Yunanistana sərf etmir. Və ona görə də aydındır ki, Yunanistan tərəfi bütün ciddi cəhdlə bu dünya ictimaiyyətinə, xüsusən də ABŞ-ın əlaqədar qurumlarına çıxarmağa çalışır ki, Yunan lobisinin vasitəsilə ki, bu məsələdə müəyyən bir hansısa bir uğur əldə edə bilsin. Amma görsənən bundan ibarət ki, Türkiyə artıq özünün müdafiə sistemini formalaşdırmağa başlayıbdır, hava hücumundan müdafiə sistemini formalaşdırmağa başlayıb və bu yaxın zamanlarda özünün məntiqi nəticəsini verəcək. Çünki Tayfun sistemlərinin quraşdırılması Türkiyənin hava hücumundan hava hücumunu, yəni xarici hava hücumunu dəf etməyə kifayət qədər imkan verəcək. Samir bəy, çox qısaca olaraq bir suala da cavab istəyəcəkdim, amma reqlamentimizə uyğun olaraq çox qısaca. Yunanistanın başa düşdüyü gərginliklə bağlı, amma Rusiya tərəfindən də Tayfun raketinə qarşı belə desək reaksiyalar gəlməyə davam edir. Mən az öncə Simonyan Bagdasarovun açıqlamasını təqdim etdim. Sizcə o Rusiya tərəfindən ehtiyatda olan polkovnikin Sivastopolla Sinop arasında olan məsafəyə ehyan vuraraq reaksiya verməsi nə deməkdir? Yəni, Rusiyadan bu açıqlama nəyə əsasəndir? Güman ki, Bagdasarov ona işarə etmək istəyir ki, bayaq dənizə düşmüyübcə atılan raket.
O zaman cuma ki bu Rusya koşunları olan hisseye düşmüş olar ya, veyahut da belə bir ad vermeye çalışır. Görünür ki müharibə, Rusya Ukrayna müharibəsi fonunda belə bir ad vermeye çalışır. Bir məsələ bundan ibarət. İkinci məsələ bundan ibarət ki, Rusya əlbəttə ki istəməz ki Türkiyə hava hücumuna müdafiə sistemini formalaşdıra bilsin. Çünki Rusiyadan alınan silah sistemləri Rusiyaya gəlir gətirir. Türkiyənin S-400 alması əlbəttə təqribən 2 milyard dollardan artıq pul deməkdir. Və düşünürəm ki, Rusiyanın əsas narahatlığı bundan ibarət ki, artıq Türkiyə əgər özü istehsal edərsə Tayfun sistemini və bundan sonra artıq S-400 və yaxud da S-500-lərə ehtiyac olur. Çünki bu artıq Tayfun raket sistemi Rusiyanın S-500-dən daha keyfiyyətli və daha uzaq məsafəli olduğu üçün düşünürəm ki, buna əlbəttə narahatlıqla cavab verir və burada xüsusən də Rize'den atılan raketin denize düşmüyorsa hesap edirlər ki, ola bilsin ki, Rusya-Ukrayna müharibəsinin gedişi ərəfəsində hansısa bir bölgeye, yani Rus qoşunlarının hansısa bir ərazisine ola bilsin ki, düşübdür. Ve düşünürüm ki, bu baxımdan narahatlığı bildirir, ama bunu da tam açık şekilde bildirə bilmirlər. Çünkü elbette ki, Türkiye'nin aralarında kırmak istemiyorlar. O baxımdan hesap edirəm ki, bak da sonra bunu açıklamasının arkasında duran esas sebepler bundan ibaret olabilir.